Allah Allah cəmi alimləri, ünəmaları yerin gələn arasına sözü bu alimlərimiz bizə feyzi etirdilər. Onların salamatlığına salamazdır. Əzadələrimiz davam edir. İnşallah zöhr namazında İmam Hüseyin Əsəlamın qiyamına bəni deyib zöhr namazını bir yerdə əda edəcəyik. İndi nohə deyən qardaşlar nohə deyəcəklər inşallah. Bəlqazım. Sən o şəhzadə Əli Əkbər ilə biri şəmşir götürdə birisi türkəman kimi xəncər əlinə aldı kimi nok silam həmlə Cəlləbatdan Roman, haradasan, gəl burda nohə oxuyanların yanında. Bu vaxtı küfə qardaş, bilmən nədən sən var. Yeah.